Mən çox qürurla qeyd eləməliyəm indi və bu hamımız qürurlandıracaq, həm təsirləndirəcək. Məsələ burasındadır ki, Kənan bəyin atası 1-ci Qarabağ müharibəsində Füzuli uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olub. Şəhid olub, silahlı qüvvələrin baş leytenantı Elxan Yusifov, baş əyirik atanızın ruhu qarşısında, torpaqlarımız uğrunda həyatını itirən bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Hal-hazırda ekranda izlədiyimiz şəkillərdən bizə baxan o igid, o qəhrəman insan məhz sizin valideyninizdir. Ruhu şad olsun bütün şəhidlərimizin. Haqlarını halal etsinlər. Onların hünəridir, onların haqqıdır ki, biz bugün o torpağa qədəm qoyacaq. O anaların qarşısında baş əyirik, o dözümlərinin, səbirlərinin qarşısında baş əyirik. Kənan bəy, xatirələriniz, bugün sizi ağuşuna alan hisslər, atanızın rəsimlərinə baxırsınız. Bugün onun uğrunda həlak olduğu, həyatını qurban verdiyi torpaqlara qayıtmağımızı qeyd edirik. Həmçin ananızın da ruhu şad olsun. Yəni, bax, bu dəqiqə heç təsəvvür eləmirəm sözün açığı. Siz hansı hisslərlə əyləşmişsiniz? Hansı hisslər sizi bürüyür? Onu heç təsəvvür də eləyə bilmirəm. Valla, bayaq dediyim kimi, necə ki, millət olaraq hamımızın hissləri qarışıb bir-birinə. Məndə də eynilə, mən Füzuli işğaldan azad olunan gün elə səhər televizorda görən kimi getdim Şəhidlər Xiyabanına. Atam Şəhidlər Xiyabanında dəfn olunub. Bir qısa deyim, atam baş leytenant Elxan Yusifov Bayandıroğlu Füzuli rayonunda könüllü batalyonun komandiri olub və bir neçə kəndi hətta o vaxt azad edib öz dəstəsi ilə birlikdə, amma təəssüf ki, yəni bilirik nələr baş verib. Mən getdim ona şad xəbər verməyə də, yəni belə deyim. Bu nə böyük səadətdir, həqiqətən. Kənan bəy danışır, indi yəqin ki, tamaşaçılarımız izləyirlər və onu bayaq da söylədim, daha çox komik obrazlarla tanıyırlar. Yəni, ürəyində, qəlbində və bütün təbiətində, bütün keçmişində, bax, bu cür səhifələri olan bir insanın bugün insanları güldürməsi, bugün insanlara gülüş bəxş etməsi və özü də danışarkən gözləri parıldaması, bu, böyük bir insani xüsusiyyətdir, böyük bir daxili qüvvədir məncə. Bu da ailənizdən, bu da sizə ötürülən o hisslərdən, o təlqin olunan hisslərdən gəlir. Daha bir şəkilə baxacaq ekranlarımızda indi. Kənan bəy, özü gərək danışsın həmin bu şəkildən. Mən kiçik yaşlarımdır, çox kiçik yaşlarımdır. Atamla, belə deyək də, çox o qədər də bir yerdə şəklim yoxdur. Yəni, ən doğma şəkillərdən biridir bu. Ananızla da heç şəkiliniz yoxdur, eləmi Kənan bəy? Anam 2 yaşım olanda mənim dünyasını dəyişib. Hal-hazırda məzarı Cuvarlı kəndindədir. Ona görə o kəndin alınmağı daha başqa bir mənəvi bir yük oldu bizim üçün. Anamın çox az şəkli var. Hətta yeni yetməli şəkillərdir çoxu. Və 2 yaşında uşaq təbii ki, bir o qədər xatırlamaz. Ona görə atamı təbii xatırlayıram və hətta biz Füzulidən çıxanda atam bizi yola salanda necə onun yaxasından tutub getmə, deyib ağlamağım filan. Bunlar hamısı mənim yadımdadır. Hətta atamın şəhid xəbəri, biz Bakıda olanda necə gəlib və biz ora necə getmişik. Bunlar hamısı xatirimdədir.